mənə verdiyi Zokkur. Zokkur. Gətdi, bir tasını da iki. Bir tasını da iki. Görürəm, 485 nömrəli bu Zokkur. Buna mən bir aydan çoxdur baxıram. Dərmanın, mərmanın, nəyə varsa vermişəm. Birinci gün də açıb suyu buraxıram. Bildi. Yəni, açıb suyu buraxmışam, yıxılıqdır burada. Yıxılıqdır. Oca Piper, bu tutudur. Hükümətin mənə yardımı. Mənə olan balamın 5 dən pirətini də mola verilər. Pirətini də babudan. Bildi. Bu da 22, şurada da heç nə yox. Bax, bunu ağzına tut, ağzına. Bax, yaxşı yaxından tut. Bax, baxın bunun dişinə. Baxın bunun dişlərinə, bu yetimi. Biraz içəri o tərtici. Hə. Babud, bun yetimin dişi yox, de diş. Söhbəti yox, diş. Damağın içində bax, bu dağını. Damağın içində, bu damaqdan bərabər bunun şeyşi var. Bunun dişi yox. Bunu gətirib mənə verdilər, bax. Duradır. Bu da ikincisi Zokkur. Bax, bu da bu. Bu da bu ikinci Zokkur. Hökumətin mənə verdiyi bu Zokkur. Bundan mən 6 dənə vala saxlayacağım. Bunu da hökumətə də pul ödəyəcəm. Bunu da zəlləyəcəm. Bu da da gedəm. Bu mənə verdiyi Zokkur. Bu köpü ölür. Bəlkə köpü tam oldu. Duranmır. Tuz. Bu duranmır. Çəkirəm. Bu ölür, bu duram. Bu, suya çıxartmışam ki, su içsin, ha, bura qapını alınıb, təri gəldi. Yəni, bu ölür. Çək, yaxşı, çək, burasını, burasını, başını, götür, hər yerini çək. Çəkirəm, burasını. Zokkur. Zokkur, rəsmi gözəl Zokkur. Bunun sizin mərpatoz olsun, yiyirsiniz. Tutumuz verməyin də, bu günü bizə verməyin də. Yiyirsiniz nə varsa yiyin, amma belə eləm, bizi üzülün bir. Bu oyun hiç olmazsa özünüzün həyatından yapışın. Gəldi, ağız açıq ki, bizə yardım edin. Vallar, yatırdı bu yerdir. Duram. Görmürüm. Bıçak.